26 may 2021-ci il tarixdə Lütfizadə adına məntiq olimpiadasının final mərhələsi keçirilib. Bu mərhələdə 2954 şagird iştirak hüququ qazanıb. Sumqayıt şəhər məktəbləri böyük uğura imza atıb. Belə ki, 23 nömrəli tam orta məktəbin 5-ci sinif şagirdi Suğra Allahverdili 98,5 balla ikinci, 11 nömrəli tam orta məktəbin şagirdi Əmir Muhammed isə 30 sualdan 25-nə düz cavab yazaraq 86,25 balla üçüncü yerə layiq görülüb. Mən imtihana gedəndə çox həyəcanlanmışdım, lakin yenə də yaxşı nəticə göstərdim. İkinci yeri tutdum, 98,5 balla. Bu qələbəm üçün direktor Reyhan müəlliməyə, mənə həmişə dəstək olan və bu uğurlarımda sevinən valideynlərimə və bacım Aysiyaya təşəkkür edirəm. Mən bu qələbəmi vətən müharibəsində qəhrəmancasına şəhid olmuş əmim oğlu və qardaşımız Allahverdiyev Vüsar Taxir oğluna həsr edirəm. Ruhun şad olsun, qəhrəman şəhid, həmişə ürəyimizdəsən. Mən Lütfizadə adına məntiq olimpiadasında 86,25 balla 3-cü yerə layiq görülmüşəm. Mən, bu sadəcə mənim uğurum deyildir. Bu, həm 11 nömrəli məktəbin, həm də Sumqayıt təhsilinin uğurudur. Mən bu uğuruma görə məktəbimizin direktoru İlahi Hanım Həsənliyə və bütün zəhməti keçmiş müəllimlərimə təşəkkür edirəm. Qeyd edək ki, Lütfizadə adlı məntiq olimpiyadası Azərbaycan və Rus bölmələri üzrə 5-ci sinif şagirdləri arasında təşkil olunub. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.